gicitkənləri yaxşı-yaxşı yuyuruq. Bol su ilə əlimizə əlcək geyinirik ki, yandırmasın. Və pörtətmək üçün qazanda su qoyuruq qazı. Gicitkənləri qaynayan suya əlavə edirik. Bu qayda ilə qaynadırıq. Yaxşı-yaxşı yumşalır və aş üzərindən süzürük. Sonra soyduqdan sonra suyunu yaxşıca sıxırıq. Və xırda-xırda doğrayırıq. Yağda soğanı qızardırıq və sıxıb doğradığımız gicitkənləri soğancaya əlavə edirik. Və yaxşı-yaxşı qovururuq. Yuyub doğradığımız kişniş, şüyüd, göy soğanı da bura əlavə edirik. Və asta ateşdə yaxşı-yaxşı qovururuq. Yumurtaya duz vururuq, biraz da kişniş şüyüddən vururuq. Yaxşı-yaxşı qarışdırırıq və gicitkanın üzərinə əlavə edib qapağını örtürük ki, yaxşı qızarsın. Yumurtası da bişdi, yaxşıca qızardı və o bir üzünü çeviririk ki, o bir üzü də qızarsın. Qayda ilə çox dadlı bir yemək alınır. Və yeməyimiz hazırdır. Hazırlayan və yeyən hər kəsə nuş olsun. Çox gözəl dadlı yeməyimiz alındı. Siz də bu qayda ilə gicitkəni pişirsəniz, çox dadlı alınacaq. Nuş olsun.